Nizami rayonunda 4000 manatlıq loteriya biletləri oğurlayan şəxs saxlanılıb. Oğurladığı loteriyadan uduşu 3 ildən 7 ilə dək azadlıqdan məhrum etmə cəzası olub. Nizami rayonunda avtomobillərin birindən içərisində 4430 manat dəyərində loteriya biletləri, sənədlər, bankartları və açarlar olan çantanı oğurlamaqda şübhəli bilinən 42 yaşlı şəxs tutulub. Onun əməli cinayət məcəlləsinin oğurluq maddəsi ilə qiymətləndirilib. Xatırladım ki, bu maddə ilə ittiham olunan şəxsləri 3 ildən 7 ilə dək azadlıqdan məhrum etmə cəzası gözləyir.